Mən bir də xanıma buradan sözümü demək istəyirəm, Validə xanıma sözümü demək istəyirəm. Əgər bir də mənim adım... Validə xanım kimdir? Adı Validədir onun, özü bilir. Mən kimə deyirəm, özü yaxşı bilir. Əgər o bir də mənim haqqımda nəsə deyilsə, mən heç də nə cavab qaytaracam, nə bir şey, mən sadəcə məhkəməyə verəcəm. İkincisi də ki, mən lazım deyil ki, mənim anam əziyyət çəksin. Mən sakitcə bir dəfə görmüşsünüz, mən kiməsə söz atım, kiməsə gəlin burada pisliyim. Fatiməni pislədi, o birisi rəqqasələri pislədi, bu birisiləri pislədi. Sən kimsən ki, Fatimə xanıma birinci nəsə söz deyəsən. İkincisi də ki, bu sənətdə mənə kömək olan üç xanım olub. Biri Fatimə xanım olub, bir Aytən xanım olub, bir də Kamil Səfərəliyev, qutardı getdi. Yəni, durub sən, mən sənin qabağımda heç vaxt bir maat pul istəməmişəm. Əgər istəmişəmsə, mən səhərə sağ çıxmayım deyə, yəni o böhtanı atırsansə mənim boynumu, Allah göydən görür. İkincisi də ki, çox ayıb olsun sənin, çünki sən də xanımsan, sənin də balaların var, sən durub efirdə belə söhbətlər edirsən, sənə çox-çox ayıb olsun. Bir baxanda mən sizə bir söz deyim, o, yəni ki, acından ölürdü sözü sizi. Hə, yəni mən heç vaxt... Kəsib idi. Yox, yox, mən heç vaxt... Əslində mən sizə bir söz deyim, bu boyda xalq artisti. Bu boyda xalq artisti. Çıxışında bildirdi ki, evimdə yox idi, kirədə qalırdım. Ondan sonra hələ o müharibə vaxtı söhbəti, ac söhbəti olandı. Çörəyə, deyil, qara çörəyə gedirdik, deyil, saat 3-də. Üçdən o çədə durdu ki, adam başı 3-də durdu ki, dilimizdə çörəy dəyilsin. Xalq artısı danışır. Kəmələ xanım özü də dedi ki, məsəl üçün belə çətin olubdur. Çox kasıb olmuşuq biz, çox. Mənim özüm də hamımda da olub, həmişə kebab yeməmişik. Yox, yəni bir burada, axı düzgünü danışsın da, deyil, biz dost olmuşuq. Birincisi, sən dost olub bacarmırsan, ona görə mən ayrılmışam. Niyə hamı ilə dostum, bax, Fatimədə, Aytəndə? Bir də acıdan ölürdü, yəni kasıb idi. Mən heç vaxt, yəni mən kasıblıqdan utanan bir insan deyiləm. İkincisi də ki, o elə bir insan deyil ki, mən onun qabağında nəyəsə oturum, ağlayım. Yəni, ola bilməz belə bir şey. Mənim anam var, atam var, mənim ətrafım böyükdür. Yəni, mən özüm məşhur bir stilist olmuşam, sadəcə sevmişəm bu sənəti gəlmişəm. İkincisi də ki, mən yenə də deyiləm. Hə, xəlbəti gəlmişəm, belə də, çünki yürəyim çox istəyib bu sənəti. Ailədən gizli məsələ. Yox, bir sənətlərdir, bu həvəsi olub da. O insanın o həvəsini, istəyini heç kəs alınmır. Olma, o həvəsi boğulur. İndi, yəqin sonralar atası buna xeyr-dua veribdir. Bu xeyr-dua verməsəkdir, atasının yanında yaşamazdı ki, hal-hazırda. Gözlədir ki, mənim anam var, atam var, şükür var, ətrafım əladır. Yəni, bu atasına öz minnətdarlığım. Ata da başa düşüb görür ki, bu sənəti sevir, bu sənətin sahibi olmaq istəyir. Əlbəttə. Mən bu sənəti hamıya sevdirmişəm. Məni bu dəqiqə toylara çağırırlar. Gəlinin anası mənə zəncəli, bəyin anası mənə zəncəli ki, biz istəyir ki, siz gələsin. Çünki mən bu sənəti sevdirirəm. Amma sənin kimi insanlar bizim sənətimizi aşağı salır. Elə insanlar dost olmur ki, dost adamın gəlir. Yaxşı günündə olur, pis günündə olur. Ona gəlib aktör olmaq istəyirsiniz. Amma sizin atanız deyir ki, görsən həkim olmalısın mütləq. Siz gedin, siz inüsta imtihanı verirsiniz, daxil olursunuz, amma oranı yarımcı qoyursunuz, gənə qayrısınız. Aktör olursunuz. Və olursunuz, görkəmli aktör. Deməli, sizin atanız haradasa səhv eləmişdir. O səhvə başa düşəndən sonra sizin atanız sizinlə fəxr eləməyə başlayıb. Sizdən imtihanı elə etməyib ki, fəxr eləyib ki, mənim oğlum görkəmli sənətkardır, xalqın sevimlisidir. Bunlar həyatda olan şeylərdir. Bir dəfə söz atdı, fikir vermədim. Dedim, yaxşı, özünə reklam eləmək istəyir. İkinci dəfə söz atdı, dedim, yaxşı, psixoloji problemlər var. Doğrudan o psixoloji problemlər var. Hiss eləmirsiniz, onu da biraz... Qız maniaqdır. Harada oturur durur, mənim haqqımda danışır. Oturur durur. Yəni, psixoloji problemlərim varsa, get biraz müalicə elə. O da var. Üçüncüsü də ki, mən dedim, əgər elə bilər ki, fikirlə keçmək ondan qorxuram, amma mən keçmişi danmıram və sənin keçmişi də çox yaxşı tanıram. Mən ağzımı axışsam, sənə çox pis olar. Ona görə sakitcə həyatı yaşa, baş-başa asal işi işdə. Şəhə.